Büdcə zərfində gələn il yaşayış minimumun artırılıb bu ilki 270 manatdan 285 manat çatdırılması nəzərdə tutulur. Baxın, minimum yaşayış bizdə 2024-cü ildə 270 manat idi. Amma buna nəzərdə tutulur ki, 2025-ci ildə cəmi 15 manat artırsınlar, dostlar. Halbuki 2024-cü ilin əvvəlində 13-15 min manata olan quru çay bu günlərim 27 manata satılır. Yəni 100% qalxmaq deməkdir bu. Bu da o anlama gəlir ki, minimum yaşayış 270 manat yox, 540 manat olmalıdır. Fikrin çatdı dostlar. İndi görək nazir nə deyir? Şey keçmiş baş nazirin mavini olubdu bu Əli Mənsimov. Görək bu nə deyir bu yaşayış meyarından bağlı? 2026-2028-ci illərdə hər il bir o qədər artım olacağı prognozlaşdırılıb ki, verin ha, 2028-ci ilə qədər hər il cəmi 15 manat deməli minimum şey artırılacaq, yaşayış meyarı artırılacaq. Yəni bu deməkdir ki, 4 il müddətində dostlar, cəmi cümlətəni 60 manat pul qalxacaq. 270 manat olacaq, 330 manat. Bu anlama gəlir. 2028-ə qədər qiymətlər 30 dəfədən çox qalxacaq. 4 ildə bəlkə bir 40% qalxacaq. 40 dəfə qalxacaq, bilmirəm bu. Çünki dediyim kimi, əgər kərə yağı 15 manat, 16 manatdan 31 manata qalxırsa, quzu əti 11 manatdan 22 manata qalxırsa, dana əti 9 manatdan 15 manat, 16 manata qalxırsa, 1 ilin içərisində, 8-9 ayın içərisində, 4 ildə fikir verin, vurun görün hara gedəcək. Amma 4 ildə nə qədər pul qalxacaq? Dostlar, büdcədə nəzərdə tutulub cəmi cümlətəni 60 manat. Budur bizə gəldikləri düddülü, Azərbaycan vətəndaşına verdikləri dəyər. Halbuki milyarda yaxın pulu kopa xərcləyirik biz. Bizim pulumuz yoxdursa, niyə xərcləməliyik biz kopa pul? Niyə bu meşə ilə bağlı indi iyun ayında keçiriləcə həmin o böyük tədbirə pul xərcləməliyik? Niyə biz Formula 1-ə pul xərcləməliyik? Niyə? Niyə bu qədər pullar xərcləməliyik ki, bizim pulumuz yoxdursa? Var desə, niyə onu da özümüzə xərcləmirik? Görək, nə deyir dostumuz? Yəni, söhbət mütləq rəqamda cəmi 15 manat, nisbi rəqamda isə 5,5% artımından gedir. Əgər nəzərə alsaq ki, bu il rəsmi inflyasiya göstərici 5%-in altında, Mərkəzin Bankın proqnozunda isə 5%-in üstündə gözlənilsə də, gündəlik tələbat mal və məhsulların xeyli hissəsinin qiymətləri 2 rəqəmli səviyyədə artıb, yəni 10%-dən yuxarı artıb, 11, 13, 15, qorxu rahat desin, deyə bilmir ki, məsələn, 50%, 100% qalxıbdır. 2 rəqəmli deyil, bəlkə də bu iqtisadçı dilində bu cür deməlidir, amma bir bilmirəm. Amma açıq desə daha yaxşı olardı. Eyni zamanda büdcə zərfində inflyasiya proqnozu bu il üçün 5%-in altında və Mərkəzi Bankın proqnozunda isə 5%-in üstündə götürülübsə, onda yaşayış minimumunun 15 manat və ya 5,5% artımı əslində real artım deyil. Sadəcə olsa-olsa kiçik bir kompensasiyadır. Kiçik bir kompensasiya. Yəni, artırılan 4 baş ailəyə 60 manat cəmi 15 manatdan artırılacaqdır. 2 uşaq ata-ana 60 manat cəmi pul artırılacaq dostlar. 60 manat. Fikir verin siz. Əla. Orta perspektivdə də yaşayış minimumun artımı adı ilə əslində gözlənilən inflyasiyaya yaxın səviyyədə kompensasiya ediləcəyi prognozlaşdırılıb. Yaşayış minimumunun rolunu artırmaq lazımdır. Məsələn, müavinətlərin çoxu yaşayış minimumundan azdır. Tədricən, müavinətlərin yaşayış minimumuna uyğunlaşdırılması istiqamətində addımlar atılması məqsədə uyğun olar. Yaşayış minimumun artımını sürətləndirməkdən ötürü digər şərtlərlə yanaşı həm də minimum istehlak səbətinə yenidən baxmaq və orada son illər baş verən qiymət artımlarını dolğun şəkildə nəzər almaq lazımdır, deyə deputat vurğuluyor. Çox gözəl vurğuluyor. Müharibə veteranlarına verilən 80 manatın artırılması istiqamətində böyük gözləntilər var. Müharibə veteranlarına verilən 80 manatlıq müavinətin artırılmasını vacib hesab edirik. Aşağı əmək haqqı, aşağı pensiya alanların xeyli hissəsi regionlarda yaşayır. Aşağı əmək haqqı alanların xeyli hissəsi gələcəkdə pensiya ala bilməyəcək. Yəni, 321 manat əmək haqqı alan anası ölmüş sübürcəçi gələcəkdə
baza kapitalını, yəni pensiyanın baza kapitalını toplaya bilməyəcəyinə görə, indi bunu da oxuyacağım, onu demək istəyir. Pensiyala bilməyəcək. Bunun hesabına ölkəmizdə yoxsulluğun sayı da artır. Pensiya yaşına çatsa da, pensiya almaq üçün iş stajı və pensiya kapitalı qanunvericilikdə nəzərdə tutulan səviyyədə olmadığından, qocalıq müavinəti deyilən yaşa görə müavinət 220 manatdır. Gələn il pensiyalar üçün nəzərdə tutulan yaşayış minimumu isə 232 manatdır. Fikir verin ha. Halbuki minimum meyarı bunlar müəyyənləşdirib 270 manat dostlar. 270 manat o deməkdir ki, yəni bir insan 270 manatla ölməyə bilər. Bu deməkdir, yaşayış meyarı bu deməkdir. Ölməyə bilər. Necə? Paltar geyməməlidir. Lazım gəlsə əncir yarpağı tutmalıdır dalına qabağına. Nə bilim sinəsinə, ancaq çörək, su, nə bilim belə vacib, belə deyək də, ərzaq məhsulları. Bunu yemək 270 manata başa gəlir, dostlar. Və yaxud da heç nə yeməmək, ancaq ondan kamula xəstələ xəstəmək. Yavan çörək alıb yemək, günə bir dənə yavan çörək, 50 qəpikdir, 60 qəpikdir, bilmirəm, 10 günə 6 manat, aya 18 manat, 20 manat. 20 manat çörəyə vermək, yerdə qalan 250 manatı isə işığa, qaza, suya, kanalizasiya və digər əmlak vergisinə xərclərə paylanmalıdır. Bu o deməkdir. İndi bizim hökumət kopa milyardla pul xərcləyir, amma yaşayış meyarından 50 manatda aşağı öz pensiyasına verir, öz vətəndaşına verir. Yəni bu o deməkdir ki, sən ayda 30 dənə çörək yox, çörəyindən kəsməlisən, çörək eləməlisən 10 dənə. Yəni 10 çörəyə alıb ortadan bölməlisən, gündə tikə-tikə bölüb belə ölməmək üçün yeməlisən onunla. Və yaxud da o da yoxdursa, Allah bərəkət versin zibil yeşiklərinə. Getməlisən, durmalısan zibil yeşiklərin böyründə harınlamış evindən topayla aparıb zibil vedrələrinin böyrünə çörəyə asanların çörəyini götürüb və onların orada o atdıqları zirdən, zibildən götürüb gedib evində yavaş-yavaş yeyib yaşamağa davam eləməlisən. Bax, bu deməkdir. Bu göstəricilərin müqayisəsi diktə etdi ki, yaşa görə müavinət artırılmalıdır. Yaşa görə müavinət alanların sayı getdikcə artır. Niyə artır? Əgər orta aylıq əmək haqqı bizdə 1140 manat, 1150 manatdırsa, niyə onda bu aşağı 220 manat pensiya alanların sayı çoxalır? Səbəb var, dostlar. Deməli, statistika yalan rəqəm verir. Bu adam cinayət eləyir. Yalan rəqəmləri verməklə. Amma deputat məcburdur bunu həqiqəti dedir. Çünki ölkədə baş verən siyasi bu proseslər, iqtisadi proseslər nəticədə ölkədə bir patlayışa gətirib çıxacaqdır. Bu ölkə nə baxsa patlayacaqdır. Patlayacaq təqdirdə hər kəs ziyan görəcəkdir. Ona görə deputat deyəcək ki, aylıq bir, bəs daxı, bu vətəndaşı niyə bu qədər sıxmalıyıq biz? Yaşa görə müavinətin məbləği elə olmalıdır ki, onu alan yaşlı insanların heç olmasa minimum qidalanmasına və dava dərmanına çatsın. Son aylar pensiyaların verilməsində qrafikin dəyişdirilməsi narazılıq yaradıb. Çünki pensiyacıların çoxunun banklara, mağazalara, apteklərə borcları var. Elə olmalıdır ki, pensiyanı kreditə ödəyən vətəndaş bir də gecikməyə görə faiz cərməsi ödəməsin. Eyni zamanda xeyli ailə var ki, onların yeganə gəlir mənbəyi pensiyadır. Pensiya sadəcə sosial, yaxud da iqtisadi məsələ deyil. Bu həm də siyasi məsələdir. Pensiya həm də çox həssas məsələlər sırasına aiddir. Ona görə də pensiyaların verilməsində həm Bakıda, həm də regionlarda əvvəlki qrafika keçirilərsə, yəni Bakıda, Sumqayıtda və Abşeranda ayın 6-sı 10-u arası, regionlarda isə ayın 15-inə qədər olan müddətə verilsə, xeyli məmnunluq yaradır deyə Əli Məsimli açıqlama verir, dostlar. Çox ciddi şəkildə Əli Məsimli bir açıqlama veribdir. Təbii ki, Əli Məsimlinin dediklərini həyata keçirə biləcək Azərbaycanda bir hökumət olmadığına görə bunlar sadəcə bir çıxış olaraq qalacaqdır. Vəssalam, şu tamam. Bununla da məsələ bitəcək.